Qədim tarixə malik xalçaçılıq sənəti böyük zəhmət, dəqiqlik, yüksək zövq və təbii ki, səbr tələb edir. Son illər ölkədə bu sənətin inkişafına xüsusi diqqət yetirilir. Azər Xalçaçıq Səhmdar Cəmiyyətinin yaradılması və onun fəaliyyətinin ilbəil genişləndirilməsi bu sahəyə marağı artırıb. Şəmkirin Ağlavaşlı kənd tam orta məktəbində yaradılan Xalçaçılıq dərnəyi də gələcək üçün peşəkar kadr hazırlanmasına hesablanıb. Artıq öyrənmişik. Biz hər gün məktəbdən sonra dərnəyə gəlirik. Bu işdən çox həvəslə məşğul oluruq. Və demək olar ki, bu bizim artıq bir dərsimiz kimi bizə həkk olunub. Biz də istəyirik ki, gələcəkdə hamı kimi biz də belə xalça toxuyaq. Bizim də kəndimizin adı xalçaçılıqdan məşhur olsun. Ziyafət Məmmədova kimi digər həmyaşıdları da Şəmkirin Ağlavaşlı kənd tam orta məktəbində xalçaçılığın sirrlərini böyük həvəslə öyrənirlər. Məktəblilər ilk əl işləri olaraq dövlət atributlarımızı ilmələrə köçürüblər. Biraz çətindir, amma müəllimimiz böyük həvəslə öyrədib bizə. Dərsdən sonra bu işlə məşğul oluruq. Hələ ilk əl işimizdir, ona görə biraz çətin gəldi ilk dəfə. Birinci əl işimiz olaraq bizim bayrağımızı toxuyuruq. Bu bayrağımızı toxuyandan sonra məktəbdə sərgi kimi nümayiş elətdirəcəyik. Şəmkirin Ağlavaşlı kəndində yaradılan şərait xalçaçılığın inkişafına, Azərbaycanın bu milli sərvətinin yaşadılmasına dövlət dəstəyinin bariz nümunəsi kimi dəyərləndirilir. Məktəb rəhbərliyi və valideynlər qızlar üçün xananı böyük həvəslə hazırlayıblar. Məktəb bitirən bütün uşaqlar ali məktəbə daxil olmur. Yerdə qalan, əmək qabiliyyətli insanlar xalçaçılıqla məşğul ola bilərlər. Hələ bizim kəndimizdə cavan gəlinlər var, onların da məqsədi burada gəlib xalça toxumağı öyrənməkdir. Biz məmnuniyyətlə həmin vətəndaşları qəbul edib öyrədəcəyik. Gənc xalçaçıların əl işləri rayon ictimaiyyətinin diqqət mərkəzindədir. Şəmkirdə fəaliyyət göstərən gənclər birliklərinin üzvləri vaxtaşırı Ağlavaşlı kənd tam orta məktəbini ziyarət edir və xalçaçı qızların işləri ilə yaxından tanış olurlar. Gələcəkdə bu kimi dərnəklərin Şəmkirin digər məktəblərində də yaradılması planlaşdırılır. Vəfa Şairova, Natiq Hüseyn, Rüfət Vaqifoğlu, Şəmkir.